Salam, hər vaxtınız xeyir olsun. Baxaq sınaq bir nizahına. Deməli, sizə verib ki, düz xəttə bərabər yavaşlayan hərəkət edən cisim 120 metr yol gedərək dayandı. Sərf olunan zamanı ikinci yarısına gedilən yolu hesablayın. Əgər bərabər yavaşlayandırsa, zamanın birinci yarısında gedir, zamanın ilk yarısında gedir, deməli, yolun 4də 3-ünü yavaşlayanda. Yeyinləşən ikinci yarısında isə gedir 4də 1-esinə. Yeniləşən olsaydı əkisini götürəcəksiniz. Birinci yarısında 4də 1-ni, ikinci yarısında isə 4də 3-ünü gedəcəkdi. İndi sizdən yavaşın hərəkətin ikinci yarısına getdiyi yolu istəyir. 4də 1 eşit yerinə 120 qoyursa olacaq 4də 1 vurulsun 120 olacaq 30 metr. Ümumi yolunuz 120 verilmişdi boy variantı. Daha sonra avtomobilin spidometrin göstərişinə əsasən onun sürətini müəyyən edin. Sürəti müəyyən edərkən deməli göstərişim sizdən soruşsa, baxın bu üstə gəlib çıx yazıqları mütləq xətadır. Deməli həm göstəriş tapırsa, həm də mütləq xətanı tapıb üzərinə gəlib çıxacaqsınız. Deməli bunun üçün nə edirsiniz? İki ən yaxın məsafəni götürüb çıxırsınız. Fərqi yoxdur, hardan götürsünüz götürün. Oldu 20. Bölünsün boşluqların sayı 1, 2, 3, 4, 5. Nəyə görə boşluqların sayı? Çünki uşaqlar çox vaxt şkalaları sayarkən səhv edir. Ona görə də ən yaxşı boşluqların sayını bölməkdir 5-ə. Oldu 4. Deməli, bir bölgün qiyməti olacaq 4. Daha sonra dedik ki, üzərinə mütləq xətanı gəlib çıxmaq lazımdır. Mütləq xəta tapılarkən də bir bölgünün yarısı götürülür. Yəni 4 bölünsün 2 olacaq 2. Deməli, bizim göstərişimiz, baxın, təxminən burada görürük ki, bir bölgü keçib, yəni hər bölgün qiyməti 4 olduğuna görə 80 üstə gəl 4 olacaq 84 plus minus 2. Görək hansı variantda var? A variantında. Daha sonra cisim düz xətt üzrə A nöqtəsindən B-yə, sonra isə A-dan B-yə, sonra isə çevrə qövsü üzrə hərəkət edərək C nöqtəsinə gəlib. Bütün yolu 10 saniyə vaxt sərf edibsə, cismin yola və yerləşməyə görə orta sürətini hesablayın. Aha. Deməli, görək bunun yolu və yerləşməsi nə qədərdir? Birincisi, gəlin yoluna baxaq. 20 metr burada qət edib və sonra da çevrənin 4də 1-ni qət edib. Çevrənin 4də 1-ni tapmaq üçün çevrənin tam uzunluğunu, yəni 2 pi-ri 4də 1-ə vurmaq lazımdır. 2 pi vurulsun 4də 1. Buradan da 2 ilə 4 ixtisar gedir, qaldı 2. Pi-nin yerinə 3, r-in də yerinə 60 yazsaq, bölünsün 2-yə olacaq, deməli, burada 30, 90 metr. Bunun getdiyi yol 90 metr. Və bütün yola deyir 10 saniyə vaxt sərf edib. Deməli, və orta yola görə tapırıq ki, 90 bölünsün 10-a olacaq 9 metr bölünsün saniyə. Yerdəyişməyə görə orta sürət tapmaq üçün də yerdəyişməni tapıb zamana bölmək lazımdır. Zamanımızı 10 saniyə verib, gəlin yerdəyişməni tapaq. Yerdəyişmə bilirik ki, başlanğıc son nöqtəyə birləşən istiqamətlənmiş düz xətt parçasıdır. Başlanğıc nöqtəmiz, deməli, baxın, A-dan B-yə, B-dən C-yə hərəkət etdiyinə görə bizə başlanğıc və son nöqtə lazım. Yəni A-dan C-yə. A-dan C-yə olan məsafə lazımdır. Gəlin görək, bura 60-dır. Radius bilirik hər yerdə, indi burada 60-dır. Amma bizə A-dan C-yə, yəni baxın, bu xəttin uzunluğu, bu xəttin uzunluğu lazımdır. 60 bura, 80 də bura olacaq. Deməli, bitdiyin uzunluğumuz 100. Deməli, bunun yer dəyişməsi oldu 100. 100-ü də ona böləndə alacaq ki, 100 bölünsün 10-dan. Alarıq ki, orta sürət yer dəyişməyə görə oldu 10. Deməli, yola görə orta sürətimiz oldu 9. Üzr istəyirəm, burada nəyi nəzərə almamışam? 90 metr, buradan bura qövsün uzunluğu üstə gəl 20 olacaq 110, 110-u ona biləndə 11. 11 və 10 A variantı. Daha sonra 4-də şəkildə düz xətti bərabər sürətlə hərəkət edən cisimlərin ilk andakı vəziyyətləri göstərilmişdir. İkinci cisim birinciyə çatana kimi birinci cisim nə qədər yol gedər? İkinci cisim birinciyə çatana kimi birinci cisim nə qədər yol gedər? Baxaq, bərabər sürətlə hərəkət edir. Çatmaq o deməkdir ki, onlar görüşürlər. Ona görə koordinatları bərabərləşdirmək lazımdır. Birinci cismin başlanğıc koordinatı 90-da, ikinci cismin də başlanğıc koordinatı 0-dadır. Deməli, nə yazırıq? 90 çıxılsın 25-dir. Baxın, bu 90 x oxun əksinə olduğuna görə mənfi 25 yazıram. Aha. Bərabərdir. Digəri başlanğıc koordinatı 0-dır. 0 çıxılsın 15-dir. Deməli, belə eləyək. 0 çıxılsın 15-dir. Mənfi 25-dən keçirdək bu hissəyə. 90 bərabər olacaq. Mənfi 15 üstə gəlsin 25. Mənfi 15-dən də 25 bizə verəcək 10 t-ni. T bərabər 9. Yolda tapmaq üçün birincinin getdiyi yolu istəyir və vurulsun t ifadəsindən 9 vurulsun 15-dən istifadə edirik. O da olacaq 135 metr. Deməli, 5-də başlanğıc anda eyni nöqtədə olan 1 və 2 cisimlərin sürət zaman qrafikləri verilmişdir. Cisimlərin sürətlərinin bərabər olduğu anda onlar arasındakı məsafəni hesablayın. Sürətlərin bərabər olduğu an 6 saniyədir. Yəni, bu anda onlar arasındakı məsafəni istəyir. Görək, məsafəni taparkən koordinatlar tapmalısınız. x1 çıxılsın x2-dən istifadə
olunmalıdır. Ona görə də koordinat tənliyini yazıb həll edək. Başlanğıc anda eyni nöqtədə, deməli x0-lar eynidir. Ona görə x0-dan istifadə etməyəcəm. Birincinin koordinatı olacaq x0 üstə gəlsin sx, yer dəyişmə. İkincinin də koordinatı eynən x0 üstə gəlsin sx-dir. Yenə də yer dəyişmə. X0-lar seyrəm ona görə ki, başlanğıc koordinatlar eynidir. İndi sx tapmağa çalışaq. Məsələn, ikinci üçün sx tapaq. İkinci də baxın sürət bərabər olan kimi getdiyi yol bu fiqurun sahəsi, yəni düzbucaqlı üçbucağın sahəsidir. Ona görə də katetanın hasilinin yarısı yazırıq. Yəni bu hissə 15, bu hissəsi 6-dır. 15 vur 6 bölü 2. 15 vurulsun 6 bölünsün 2. 2 ilə 6 ixtisar getdi, qaldı 3. 15-də çövranda oldu 45 metr. İndi birinci cismin getdiyi yer dəyişməni də tapaq. Birinci cismin getdiyi yer dəyişmə. Deməli, burada nə edə bilərsiniz? Fiqurun sahəsindən də istifadə edə bilərsiniz. Düsturundan fərq eləmir. Baxın, birinci hissədə cisim gedib 120 metr, 30 vurulsun 4-dən, burada 120. İkinci hissədə isə baxın, görək nə qədər gedib. Deməli, burada olacaq necə? 30 üstə gəlinsin 15. Tapıram nəyi? Trapesiya. Baxın, bu fiqur artıq oldu trapesiya. Birinə düzbucaqlı kimi baxdım. Bir də trapesiya kimi baxıb hesablayıram. 30 üstə gəlsin 15, 15 kiçik oturacaq. 30 böyük oturacaq. Hündürlük olacaq 2. 30 üstə gəlsin 15 bölü 2 vurulsun 2. 2-lər getdi. 30-un üstə 15 gəldi 45. Deməli, ikinci cisimdə getdi yol 120 üstə gəlsin 45-dir. Aha, olacaq ikinci cisim. Aha, 120 üstə gəlsin 45-dən 165. Aparıb yerinə qoyaq. 165-dən də 45 çıxırsınız, qalacaq 120 metr. C variantı. Daha sonra X oxu boyunca hərəkət edən cisimlər üçün Euler Venn diaqramına uyğun bəndləri müəyyən edin. Baxaq, birinci halda sürətin qrafiki verilib, ikinci halda isə yer dəyişmənin qrafiki verilib. Əgər sürətin qrafiki xəttidirsə, burada deməli sabit bizə verəcək təcili, çünki V-nin T nisbəti bizə verir təcili. Deməli, burada sabitimiz təcilidir. Digər tərəfdə isə S-in T nisbəti bizə verir tangens alfanın, tangens alfada bir sabitimizdir və o da verəcək bizə sürəti. Deməli, burada hərəkət bərabər sürətli, bu isə bərabər təcilidir. Ümumiyyətlə, qrafiki yəqin ki, bilirsiniz. Sürət burada gördüyümüz kimi artır, deməli, sürət artan qrafik verilib, bu bərabər yerləşəndir. Digər tərəfdə isə yenə deyirəm, törənməmiz bizə verəcək tangens alfamız sürəti, deməli, burada sürət sabitdir. Ümumiyyətlə, yəqin ki, qrafikləri bilirsiniz. Təcil sıfıra bərabərdir, bərabər sürətli hərəkətdə. Təcil sıfıra bərabərdir, x oxu boyunca, yəni düz xətlə hərəkət edən cisim yazıb zaten. Bir getdi bura, bərabər yanaşan hərəkətidir bura. Koordinat zamandan xətti asılıdır. Yol yerdəşmə və koordinatın qrafiklərini eyni götürsünüz. Yerdəşmənin qrafiki xətti olduğuna görə 3-ə doğru gedəcək. Sükunət alınan hərəkətə başlayıb, sükunət alınan hərəkətə başlamaq sürətin 0 olmağı deməkdir. 4 getdi bura. X oxu istiqamətində hərəkət edir. Bəli, sürət müsbət olduğuna görə burada hərəkət X oxu istiqamətindədir və burada da gördüyümüz kimi qrafikimiz yuxarı doğru gedir. Yəni sabitimiz müsbətdir. Ona görə də hərəkət sabitimiz də var idi. O da müsbət olduğuna görə 5 getdi ortaya. Deməli, cavabımız bir olacaq 2, 4, 1, 3, 5. 2, 4, 1, 3, 5 A variantı. Hansı ifadələr doğrudur? Verilmiş radiusu çevrə üzrə bərabər sürətlə hərəkət edən, bərabər sürətlə dövr edən maddi nöqtənin xətti sürəti. Dönmə bucağı ilə tərs mütənsib asılı, xeyr, omega vur yerdə düz asılıdır. Dövretmə periodu ilə tərs mütənsib asılı, bəli, 2 pi bölünsün T-dir. Tərs mütənsib asılı 2-ni götürdük. Dövretmə tezliyindən asılı deyil, səhvdir. 2 pi n-dən düz asılı. Bucaq sürətlə düz mütənsib asılı, bəli, düz mütənsib asılı 2 və olacaq 4 Y variantı. Radiusu 80 cm olan çevrə üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtə A nöqtəsindən B nöqtəsi 0,5 saniyə çatır. Maddi nöqtənin mərkəzi qaçma təcilini hesablayın. Aha, deməli A-dan B-yə 0,5 saniyə çatır. Nə edə bilərsiniz? Period tapa bilərsiniz. Əgər 45 dərəcəni 0,5 saniyə dönürsə, tam period deyəndə 360 dərəcəyə uyğun olanı götürürük. Period nə qədərdir? Period tapaq. 360-ı vurursunuz 0,5-ə. Bölürsünüz 45-ə. Gəlin hesablanmalarımızı aparaq. Sıfırlarımız buradan geçsin. 5 ilə 45 gedir, qalır 9. 36-dan 9-a bölündə olacaq 4. Deməli, bunun periodu 4 saniyədir. Ona görə sonra keçirik təcilin üstünü yazmağa. A bərabər 4 pi kvadratı R bölünsün T kvadratından. Görək bizə pi kvadratını 10 verib, 40 vurulsun 80 cm olur 0,8 metr. Deməli, 40 vurulsun 0,8 bölünsün periodu 4 tapdıq 16. Yenə baxın, buradan sıfırlarımız getdi. 8-dən 16 gedir, burada qaldı 2. 2 ilə 4 gedir, qalır 2. Deməli, təcil olacaq 2 metr bölünsün saniyə kvadratı. 9. Düz xətlə hərəkət edən eyni kütləli 1 və 2 cisimlərinin sürətlərinin proyeksiyasının zamanında asılı qrafika verilmişdir. Cisimlər təsirindən əvəzedici qüvvənin proyeksiyalarının nisbətini hesablayın. Baxaq, birincisi kütlələri görək eyni kütləlidir. Ona görə kütləyə fikir verməyək. V-nin düsturu
A vurulsun T'dir. A-nın da yerinə F bölünsün M yazırıq. Ya buradan da görürük ki, M-lər eyni olduğuna görə bizə lazımdır F-lə, yəni F tapmaq üçün V-nin T-yə nisbəti. Aha, V-nin T-yə nisbəti necə ki təcil tapırıq V çıx V0 böl T, eynən elə bir qaydada tapmış olacaq. Çünki M-lər eynidir. Deməli, birinci halda F bərabər olacaq. Deməli, F bərabər olacaq, belə yazaq da. İstəyirsiniz M-adan gedək, M qoy qalsın burada, gözünüzün qarşısında olsun, sonra çaşqınlıq yaranmasın. M vur A-dan. A-nın yerinə V çıx V0 böl T, yəni 25, çıxılsın, baxın bunu tapıram, 25, çıxılsın 20, bölünsün, T-dəki 5 saniyə. 25-də 20 çıxdınız, oldu 5, 5-də 5-i böldünüz, oldu 1. İndi ikincini tapaq, F2. M-adan yenə M olduğu kimi qalsın. A-nın da yerinə V çıxılsın V0 böl T. Yəni 0 çıxılsın 15, mənfi 15, mənfi 15-də 5 bölündə mənfi 3. Mənfi 3M. Aha. İndi bizdən soruşur 2-nin 1-ə nisbəti, yəni mənfi 3-ün 1 M-ə nisbəti olacaq, cavabınız mənfi 3. 10. Üfüqi müstəvidə 30 kq kütləli cisim şəkildəki istiqamətdə 50 Newton qüvvənin təsirlə hərəkət edir. Cisimə təsir edən reaksiya qüvvəsini hesablayın. Birincisi gəlin bunun reaksiya qüvvəsini çəkək. Reaksiya qüvvəsi şaquli istiqamətdə yuxarıya, mj şaquli istiqamətdə aşağıya, F qüvvəsinin toplananlarına ayıraq. Y və X sistemində ayıraq bunu, Y və X-da. Deməli, bunun F-Y bu istiqamətdə, F-X isə sağa doğru olacaq. Çünki toplananlarına ayıranda bu istiqamətdə baxın, bunun toplananları yaranmış olacaq. Deməli, burada nə edirik? N və M yəni reaksiya qüvvəsi şaquli müstəvidə olduğuna görə şaquli toplananlara ayıraq. Buradan N-in özü MJ və FY. Deməli, burada eyni istiqamətdə onları cəmləyir. Çünki cisim hərəkət edir üfüqi istiqamətdə. Üfüqi istiqamətdə hərəkət etdiyinə görə də bunun şaquli toplananlarını əvəz etsə sıfıra bərabər, yəni qüvvələr bir-birini tarazlayır. N üstə gəlinsin, deməli N bərabərdir, MJ üstə gəlinsin FX-a. Və yəqin ki bilirsiniz, bucağa bitişik, bucaq hardadır? Üfüqlə əmələ gəl. Buna görə o bucağı bura köçürdürsünüz çarpaz. Bucağa bitişik qaytit hipotenuza nisbəti kosinusu, bucağın qarşısındakı qaytit hipotenuza nisbəti isə sinusu verir. Deməli, FY bərabərdir F vurulsun sinus alfa. FX-in də yerinə F sinus alfa yazacaqsınız. MJ üstə gəlinsin F sinus alfa. Aha, indi hesablamalarımızı aparaq. MJ üstə gəl F sinus alfadan. Gəlin baxaq. Deməli, MJ üstə gəl F sinus alfa. 300 üstə gəlinsin, 50 vurulsun 0.8. 300 üstə gəlinsin, 50 vurulsun 0.8-ə. Sıfırlarımız getdi, 5, 8 vuranda 40, 340 olacaq. Deməli, A variantı. Daha sonra 11-də sürtünməsi üfüqi səthi üzərində kütlələri M1 2 kq, 3 kq olan cisimlər F20 Newton qüvvəni təsir hərəkət edirlər. İkinci cismin birinci təsir etdiyi qüvvəni hesablayın. Güvəndə yəqin ki işləmişsiniz bu testləri. M1 2 kq-dır, M2 3 kq-dır, F isi 20 Newtondur. Deməli, ikinci cismin birinci, yəni baxın buradakı qüvvəni istəyir, buradakı qüvvə fərqi yoxdur. Birincinin ikinci, ikincinin birinci. Burada birinci cisim ikincini itələyir sağa doğru, yəni birinci təsir edən qüvvə. Birinci təsir edən qüvvə ikinci tərəfindən. Bir dənə Wi-Fi-yə bağlayaq. Deməli, baxın, burada fikir verin. Burada cisimlər bir-birlərini itələyirlər. Yəni, M1 kütləli cisim M2-ni, M2-dəki M1 itələyir və burada yaranan təsir, əks təsir qüvvələri həmişə bir-birinə bərabər olur. Deməli, M2 təsir edən qüvvə M2 sağa doğru itələnir M1 tərəfdən. Bu M2 təsir edən qüvvədir. F2 yazıram sadəli üçün. M1-ə təsir edən qüvvə isə M2 tərəfindən sola doğru olacaq. Bu isə M1-ə təsir edən qüvvədə F1 yazıram. Unutmayaq ki, bu təsir, əks təsir qüvvələr olduğuna görə bu qüvvələr qiymətcə bir-birlərinə bərabərdirlər. İndi yazaq. Bizdən soruşur F1, F2 qüvvələrini. Deməli, belə yazırıq. Birincisi, sistemə təsir edən qüvvələr F üstə gəlinsin F2, çıxılsın F1 istiqaməti nəzərə aldım. Bərabərdir, bütövlükdə sistemə baxıram. M1 üstə gəl M2 vurulsun A-ya. M1 üstə gəlinsin M2 vurulsun A. Daha sonra ikinci təsir edən qüvvə F2 bərabərdir M2 vurulsun A-ya. İndi fikir verin, dedik ki, bunlar qiymətcə bərabərdir. Bunlar getdi. Sistemin təcilini tapmaq üçün 20, baxın bu 20 idi. Cəmləri oldu 5, A da olacaq deməli 4. Gətirək burada yerini qoyaq. M2-miz deməli 3 idi. 3 vurulsun 4. F2 də olacaq 12 Newton. Həm F2, həm də F1 qiymətcə 12 Newtona bərabər olmuş olacaqlar. 12, eyni 12 metr. N burada. KL məsafəsi. Axın sürəti V1 2 metr böl saniyə olan çayda qayıq K nöqtəsindən suya nəzərən 5 metr böl saniyə
5 metr bölünsün saniyə sürətlə şəkildəki istiqamət hərəkətə başlayır. Qayıq 4 saniyə müddətində elem məsafəsini çatırsa, elem məsafəsini hesablayın. Aha, gəlin baxaq. Deməli, burada bizdən soruşur ki, çayın enini verib 12 metr. Deməli, siz nə edirsiniz? Bunu y və x ayırırsınız. Y, bu da x. Deməli, SY oxu boyunca, yəni y oxu boyunca bunun yer dəyişməsi SY-dir və SY 12 metrə bərabərdir. Sürəti toplananlarını ayırsaq, bunun var VY yenə, VY, bir də var VX. Söhbət gedir qayığın sürət vektorlarından. Deməli, sayda ki, x oxu boyuncadır, yəni y oxu boyunca deyil. Ona görə y oxu boyunca olanları ayıraq, 12-nin özü və VY. Deməli, SY bərabər olacaq, VY vurulsun T-yə, SY bərabərdir, VY vurulsun T-yə. SY 12-dir, deyir, deməli, 4 saniyəyə çatıb, deməli, VY olacaq 3. Əgər VY toplananı 3-dürsə, artıq riyaziyyatda yəni ki, əzbər 3-dürsə, hipotenuz 5-dürsə, bunun VX-də olacaq 4. İndi bizdən elem məsafəsini istəyir. Elem məsafəsi x-a düşən yer dəyişmədir, SX-dir. SX taparkən də x-lar ayıraq. VX var, VC var və eyni istiqamətdədirlər. Bilirik, qayva çayaq məsələlərində cəmlənirlər. Yəni 4 üstə gəlinsin 2, vurulsun zaman hər ikisi üçün də eyində heç bir fərqi yoxdur. 4 üstə 2 gəlsə 6, 6-da 4 vurursa 24 metr almış olacaqsınız A variantı. 13-də bir cismi 8 metr saniyə sürətlə hərəkət edərkən sabit sürətlə hərəkət edir. Deməli, bu iki cismi sükunət vəziyyətdən 0,4 metr saniyə kvadrat təzə hərəkətə başladı. 20 saniyə sonra ikinci cismin birinci cismin mənzərənin sürəti modulun. Aha, bunlar düz xəttlə hərəkət edirlər. Birinci cismin sürəti vektoru 8-dir. İkinci cismin sürəti isə təcrübə eyni istiqamətdə. Çünki hərəkət sükunətdən də hərəkət sükunətdə olanda hərəkət yeyinləşən olur. 20 saniyədən sonra istədiyinə görə buradakı sürəti A vurulsun T-nin hesablayırız. V bərabər AT. A-nı deməli bizə vermişdi 0,4. 20 saniyə sonra 0,4-ü də vurursa 20 oldu 8. Aha, bunlar arasındakı ki, bucaqdakı fikir verin 60 dərəcədir. Nəzərən sürət çıxma deməkdir. Ona görə də kosinus teoremimizi yazaq çıxmaya görə. İkincinin birinci nəzərən sürət vektoru. İkincinin kvadratı, yəni A kvadrat üstə gəl B kvadrat çıxılsın ki, AB kosinus alfadan istifadə edəcəm. Deməli 64 çıxılsın birincinin sürəti, o da 8 imiş. Deməli, onsuz da bilirsiniz, əgər 60 dərəcə, bura 8, burada 8-dirsə, elə bunların, belə deyək də, əvəzləyici vektoru və ya fərq vektoru elə 8-ə bərabər olmuş olacaq. Lap yerinə də qoyaq, baxın, 64 çıxılsın 64, yəni kvadratları üstə gəlsin, üzürsəm, çıxılsın, 2 vurulsun, A vur, B vurulsun, kosinus alfa, kosinus 60-lar 2-də 1, 2-lər də getdi, bura oldu 64, 64-lər getdi, yenə 64-də almış oluruq, olacaq cavabınız 8. 14, başlanğıc anda eyni yerdə olan düz xətt hərəkətinin iki cismin sürətli qanunları dəyişir, neçə saniyə sonra cisim arasındakı məsafə 144 metr olar. Aha, aradakı məsafənin yerində x1-dən çıxıcı x2-ni unutmayın. Və bilirsiniz ki, koordinatın və ya yer dəyişmədə sürətdən taparkən inteqrallamaq lazımdır. Və ya hazır əgər düsturları bilirsinizsə, buradan V0 bərabərdir. -12-yə A bərabər 2 inteqrallamaq istəmirsinizsə əgər, A bərabər 2. Daha sonra burada V0 bərabər 6, A da bərabər 4-dür. Bunu hansı tənlikdə yerinə qoyacaqsınız? Başlanğıc anda yenə eyni yerdədirlər. Ona görə x0 nəzərə almıram. X bərabərdir. Deməli, düsturumuz belədir. X0 üstə gəlsin V0-da, üstə gəl AT kvadrat bölü 2. Yenə deyirəm, inteqrallamaq istəmirsinizsə elə yazırsınız. Aha, deməli olacaq -12t, mənfi müsbət hər şey nəzərə, -12t üstə gəlinsin 2t kvadrat bölü 2. Aha, bu belə. Sonra digər üçün də yazaq. Olacaq 6t. Deməli, x2 bərabərdir 6t üstə gəlinsin 4t kvadrat bölünsün 2 də bu inteqralın özü deməkdir tapdığımız nəticə. Aha, deməli, buradan bizdən soruş ki, alınan məsafə 144 metr olsun. Çıxanda deməli 144 almış olacaqsınız. Birincisi gəlin ixtisarlarımızı aparaq. Buradan 2-lər getsin, buradan da getsin. Daha sonra hər tərəfi görək neçəyə bölə bilərik. Aha, heç nə qalmadı. Deməli, belə oldu. Gəlin 6t üstə gəl 2t kvadratından çıxaq digər tərəfi. 6t üstə gəlsin 2t kvadrat. Çıxılsın, -12t olacaq, üstə gəlsin 12t. Çıxılsın t kvadratı. Çıxılsın t kvadratı bərabərdir 144-ə. 2t kvadratı çıx t kvadratı 1t kvadrat üstə gəlsin 6t, 12t, 18t. 144-də ataq bu tərəfə, çıxılsın 144 bərabər 0. İndi diskriminant tapaq. Deməli, diskriminant taparkən b kvadrat üstə gəl 4ac-dir, 324, 18-in kvadrat üstə gəlsin 4ac. Üzrəm çıxılsın 4ac sadəcə qarşısı mənfi olduğuna görə üstə gəl yazdı. Üstə gəlinsin 4-də 144-də vuranda 576. Bölü 900.
Aha, indi tapaq deməli diskriminant köklərimizi və bir zaman müsbət olduğunda müsbət kökü götürürsünüz. Mənfi b, yəni mənfi 18 plus minus kök altda diskriminant. Biz də üstə gəl 30 yazaq. Ona görə ki, bizə müsbət kök lazımdır. Bölünsün 2-yə. Mənfi 18-in üstünə 30 gəndə olur. Müsbət 12, 12-ni də 2-yə böləndə 12-ni də 2-yə böləndə düşəcək 6 saniyə. Deməli 6 saniyədən sonra görüşəcəklər Y variantı. Aha. Sonra 15, O1, O2 ox ətrafına fırlanan kürənin üzərindəki A və B nöqtələrinin müəyyən zaman müddətində nələri sürətdən dəyişməsi bərabərdir. Aha, bizdən bərabəri soruşur. Bəli, getdikləri yolun üstü 2 piyerdir. 2 piyer vurulsun endi. Burada nəyə fikir vermək lazımdır? Bunların erləri müxtəlif olduğuna görə eyni zaman müddətində gedirlər zaten. Deməli, bunların periodlar. Deməli, O1, O2 ox ətrafına fırlanan kürədə nələri eyni idi? Tezlik, period, daha sonra dövrlərin sayı, bucaq sürəti, dönmə bucağı bunlar eyni idi. Amma bizdən soruşur yolu. Dönmə bucağı eyni idi, götürdük. Daha sonra getdikləri yollar eynidir, amma radiusları fərqli olduğuna görə, baxın, bu R, bu da R. Radiuslar bir-birlərindən fərqlənir, ona görə yollar fərqlidir. Bir götürürük. Cavabımız olacaq 1 B yalda C. Deməli, sonra bizə nə verib? Sürət dəyişməsi bərabərdir. Sürət dəyişməsini tapanda, sürət dəyişməsini tapırıq. Bunların sürəti omega vurulsun R-dir. Yəni, omegaları eynidir, R-ləri fərqli olduğuna görə sürətlər də fərqli olacaq. Əgər sürət fərqlidirsə, sürət dəyişmələri də fərqli olar. Ona görə də 1 və 3 B variantı. 16-dan müstəvi üzərində düz xətt üzrə hərəkət edən cismin koordinatları bu şəkildədir. Cismin sürətinin modulunu hesablayın. Aha, cismin sürətinin modulunu x və y üzrə. X üzrə sürəti 3-dür. V-x 3-dür bunun. Y üzrə də sürəti, törəmə tapırıq da 4-dür. V-də oldu 4, hətta mənfi 4-dür. Y qoxun, gəlin əksən çəkək. Mənfi 4-dür V-də. Aha, deməli belə. Ya bura mənfi 4 yazırsınız, ya da ki istiqaməti aşağı çəkirsiniz. Gəlin yazıq V-dəki oldu 4. Deməli belə, bunların da deyir sürətin modulunu tapın. Sürətin modulu taparkən bucaq 90 dərəcədə bir x V-y sistemində V-x'in kvadratı üstə gəlsin V-yin kvadratından 3-4 isə verəcək 5-i. 17. Sükunət alımdan hərəkətə başlayan kütləsi 10 kq olan cismə təsir edən qüvvənin əvəziyyəti proyeksiyasının zamanında hansı qrafik verilmişdir? 2 saniyə ilə 6 saniyə arasında keçən müddət cismin getdiyi yolu hesablayın. 2 və 6 saniyə ərzində 2 və 6 saniyə ərzində keçən müddət ərzində. Deməli, yolu taparkən sükunət alımı hərəkətə başlayıbsa yeyinləşəndə sadəcə bizdə istədiyi müddət ilk anda deyil. İlk anda olsaydı yaza bilərdik AT kvadrat bölü 2-dən, yəni V0-ı nəzərə almazdıq. Bu bizə ilk anda yox, müəyyən bir müddət 2 saniyədən sonraki yol istəyir. Ona görə də L bərabərdir V0-T üstə gəlinsin. AT kvadrat bölü 2 yazırıq. Sadəcə burada bizdən 2-dən 6-ya kimi istəyir. Yəni zaman müddəti 4-dür. Zamanın yerinə 4 yazacağıq. A-nın da yerinə A-nı taparkən A bərabər F bölü M-dən 40 bölünsün 10 olacaq 4. A-nın da yerinə 4 yazacaq. Tapmaq lazım ki V0-ın yerinə yazacaq. V0-ın yerinə ilk anda baxın V bərabər V0 üstə gəlinsin AT. İlk anda bunun sürəti 0 idi. İkinci saniyə, baxın biz yazacağımız V0 olacaq. Təbii ki, ikinci saniyə hərəkətimizə başladığımıza görə ikinci saniyədə malik olduğu sürət olacaq, ani sürət. Deməli, V0 0-dır. A-nın yerinə dedik yazırıq 4. Zamanın da yerinə 2 saniyə kimi 2. Tapacaq ki, V nəyə bərabərdir? Bu V, yəni birinin sonu digər üçün başlanğıc olduğuna görə atacaq bura. Deməli, gördüyümüz kimi 8-ə bərabər. Deməli, V0-ın da yerinə 8 yazırıq. Belə olacaq 8 vurulsun 4, 32. Üstə gəlinsin, 4-dən 2 geçsin, qalsın 2. 2 vurulsun 16, o da olur 32. Olacaq 64 metr yol getmiş olar D variantı. Daha sonra hansı fizik qiymətin vahidinə uyğundur? Yolun yerinə gəlin yazaq. Əsas vahidlərdən kiloqram vurulsun metrin kvadratı bölünsün saniyə kvadratı. Kiloqramlar getdi, metr kvadratları getdi, saniyələrin biri getdi və məxrəcdə qaldı. Sürətdə 1 qaldı, məxrəcdə 1 böl saniyə qaldı. 1 bölünsün, 1 böl saniyədə sizə verəcək saniyəni. Yəni, dövrətmə periodu, zaman fasiləsi A variantı 19. Radiusu 2 metr olan çevre üzrə bərabər sürətlə dövr edən cismin periodu 4 saniyədir. A nöqtəsindən keçdikdən sonraki 7 saniyə ərzində cismin sürətinin dəyişməsinin modulunu və istiqamətini müəyyən edin. Periodu 4 saniyədir. Radiusu da 2-dir. A nöqtəsini keçdikdən sonra 7 saniyə ərzində cismin sürətinin dəyişməsinin modulunu və istiqamətini müəyyən edin. Gəlin baxaq. Bir çevrəni bölək 4 yerə. Əgər bu 4 saniyə adına gəlirsə, bunun hər getdiyi 4də 1 saniyədir. 4 saniyədən sonraki 7 A nöqtəsini keçəndən elə yazmışdı. Bir dənə baxaq. A nöqtəsini keçdikdən sonraki 7 saniyə ərzində. 4 burada olubsa, bura 5-dir.
bura 6-dır, burada 7-dir. 7-ci saniyə düşdü bura. Keçəndən 4 saniyə sonra belə deyək, A nöqtəsini keçəndən 7-də sürət olacaq sağa doğru. Fırlanma istiqamətinə uyğun tapırıq. Baxın. Və hər yerdə çəkdiyimiz bütün nöqtələrdə sürət V-yə bərabərdir. Və sizdən soruşur ki, sürət dəyişməsini. Sürət dəyişməsini tapmaq üçün A nöqtəsini keçəndən istəyir. Deməli, A nöqtəsində sürət yuxarı, 7-ci nöqtədə isə, 7-ci saniyə uyğun nöqtədə isə sürət sağa doğrudur. Anlar ki, bucaq 90 dərəcə olduğunu olacaq. V vurulsun kök altı 2. V-ni də tapmaq üçün 2 pi r bölünsün T üstdən istifadə edilir. 2 pi r bölünsün T. 2 vurulsun 3 vurulsun 2 bölünsün 4 vurulsun R-ə. Deməli, R yazdıq 2-dir, vurulsun kök altı 2. Deməli, buradan 2-lər getdi, buradan 4 getdi, qaldı 3 kökdə 2. 3 kökdə 2-ni tapdıq. İndi bizdən soruşur ki, deməli, sürət dəyişməsinin istiqamətini, sürətin istiqamətini yox, 7-ci saniyə ərzindəki sürət istiqamətini yox, sürət dəyişməsinin istiqamətini soruşur. A nöqtəsində yuxarı bunları bir yerə gətirək. 7-ci nöqtədə isə, 7-ci saniyədə isə sağa doğrudur. Və bizdən dəyişmə soruşsa, dəyişmə V2 çıxır, yəni son çıxılsın başlanğıc deməkdir. Ona görə də başlanğıcdan sona doğru yönəldirik. Olacaq D variantı. 20 sistemdəki 21 5 kiloqram, 7 kiloqram kütləli yüklər F qüvvəsinin təsirli tazlıqdır. Bir də blok arasındakı sürtünmə qüvvəsini hesablayın. Baxaq, bunun M1 J-sinin çəkisi 50, bunun M2 J-sinin çəkisi 70 Newton. Bunları çəkdik. İndi nəyə fikir verirsiniz? Fikir verməlisiniz ki, sürtünmə qüvvəsi fırlanmanın əksinə olacaq. Yəni, hansı ki, fırlatmaq istəyir, bura 40-dır, burada 50-dir, 90 Newton buradadır. Bu istəyir ki, fırlatsın, M1 kütləli cismi aşağı doğru çəksin, M2-si yuxarı qalxsın. Sürtünmə qüvvəsi M2 tərəfə yönəlib ki, tarazlıq yaranıb və bu sistem tarazlıqda qalıb. Deməli, 90 bərabərdir, 70 üstə gəlsin F sürtünməyə. Nə qədər çatışmırdı? 20 Newton. Sürtünmə qüvvəsi oldu 20 Newton. 21 çevir üzrə bərabər sürətli dövr edən maddi nöqtə üçün hansı fiziki qəmiyyət zamana görə dəyişir? Dövrətmə periodu, tezlik, bucaq sürəti bunlar zamana görə dəyişmirlər. Mərkəzi qaçma, bir də bucaq sürətinə qeyd edilir. Mərkəzi qaçma təcilinin modulu, sürətin modulu zamana görə dəyişmir, amma burada modul sözü yazmayıb. Ona görə dövrətmə periodunu sildik, bucaq sürətini sildik. Dövrlərin sayı zaman keçdikcə artır. Mərkəzi qaçma təcilinin modulu sabit, yəni qiymət sabit, amma istiqamət isə hər an dəyişdiyindən o sabit kəmiyyət sayılmır. Modul yazsaydı sabit sayılardı və ya qiymət yazsaydı sabit sayılardı. Amma mərkəzi qaçma təcilidir, xətti sürətdir. Bunlar istiqamətcə dəyişirlər. Qüvvədir, mərkəzi qaçma təcilidir, impulsdur və s. Bunlar modulla yazarsa sabit götürülür. Modulla yazılmadığına görə 3 də götürürük. 2 və 3 B variantı. 22. Çevir üzrə bərabər sürətli hərəkətdə çevrənin radiusunu və dövrətmə periodunu 3 dəfə azaltsaq, xətti sürət dəyişməz. 2 pi r bölünsün T. Əgər hər ikisini də 3 dəfə azaltsaq, tarazlıq qorunar və dəyişməz, düzdür. Mərkəz qaçma təcili 3 dəfə artar. A bərabər 4 pi kvadrat r bölünsün T kvadratına. Deməli, bu 3 dəfə azalıb, bu da 3 dəfə azalıb olub 9. Deməli, nə baş verir? Bu 3 salaq aşağı, bu 9-da qaldıraq yuxarı. Görürük ki, 3 dəfə neynədir? Artdı. Yazıb doğrudur, 2 də düzdür. Dövrətmə tezliyi 3 dəfə azalır. Dövrətmə tezliyi n bərabərdir 1 bölü t-dir. Əgər period 3 dəfə azalıbsa, bu 3 dəfə artmalı idi. Olacaq 1 və 2 A variantı. 23-də üfüqi hamar səthi üzərində bir-birinə iplə bağlı kütlələri M1 5 kq, M2 10 kq cisimlər F qüvvəsinin təsirli hərəkət edirlər. Birinci halda ipdəki gərilmə qüvvəsi 20 Newton olarsa, ikinci halda ipdəki gərilmə qüvvəsi T2 neçə Newton olar? Baxaq, bizə verib deməli nəyi? Birinci halda 20 Newtondur. Deməli, yadda saxlayın ki, bu cisimlərin təcilləri həmişə bir-birinə bərabər olur. T1 tutaq ki, dartır M1 kütləli cismi sağa doğru. Burada M1-ə baxsaq, yalnız təsir edir T1. Ona görə də M1 üçün hərəkət təlini yazsaq, T1 bərabər olacaq. M1 vurulsun A-ya. M1 deməli bizə vermişdi 5. M2-ni də vermişdi bizə 10. Deməli, belə alarıq da T1-ə də vermişdi bizə 20 Newton. 20 bərabərdir 5 vurulsun A-dan. A da bərabər olar 4-ə. F isə dartır həm M2-ni, həm də M1-i. Ümumiyyətlə, sistemin bayaq necə yazmışdıq sürtünmələri, həm burada yanın ipin gəlinməsi, həm sağa, həm sola. Ona görə T-lər bir-birini aparır. Sistemi təsir edən əvəzləyici qüvvə F-ə bərabər olur və F də bərabər olur. M1 üstə gəlin 2 vurulsun A-ya. F də bərabərdir M1 üstə gəlinsin M2 vurulsun A. Deməli, M1 üstə gəl M2 olacaq 15. 15-i vurursunuz 4 oldu 60. Təcili 4 tapmışdıq 60 Newton. İndi görək bizə nə verir? F qüvvəsi eyni qaldığına görə. Deməli, bura 60-dır yenə. İndi burada sistemin təcilini tapanda yenə təcil olacaq 4. Deməli, heç düzü F-i tapmağa ehtiyac qalmadı. Çünki eyni cisimlərdir.
eyni qüvvə ilə dartılır. Sadəcə ipin gəlməsi yeri dəyişikdir, eybi yox. 60 ilə bölsə 15-ə düşdü təcilimiz 4. T2-ni tapanda M2 vurulsun A-dan. M2-miz bu səfər 10 idi. 10-da vursuz 4 olacaq. 40 Newton. Cavabınız 40. 24-də maddi nöqtə 0-ondakı saniyə tezliklə çevrə üzrə bərabər sürət dövr edir. Onun 2,5 saniyədəki yerləşməsi 40 sm olarsa, çevrənin radiusu santimetrdir. Birinci tapaq görə bu 2,5 saniyə çevrənin neçə hissəsini təşkil edir? Aha, n bərabərdir. Deməli 2,5 saniyə ərzində n vurulsun t ifadəsini istifadə edək. 0,2 vurulsun 2,5 toplam sualdır. 2,5. Deməli buradan belə eləyək. Böl 10 kimi yazaq. 0,2-ni vuraq 2,5-ə, 25-ə olsun deməli 5. 5-lə də 10 ixtisar gedir, qalır 2-də 1. Deməli bu yarım dövrüdür. Bu yarım dövrdə də yer dəyişmə kök altında 2 r-ə bərabər. Sadəcə 2 r. 2 vur r. Bizdən soruşur ki, çevrənin radiusu neçə santimetrdə? Bu yer dəyişməni 40 verib. Deməli r də bərabər olacaq 20 santimetrə. 25-də x oxu boyunca hərəkət edən cismin koordinatının zamanda asılı qrafiki verilmişdir. Bu cisim üçün hansı mülayizələr doğrudur? 0T0 aralığında yeniləşən hərəkət edir. Xeyr, 0T0 aralığında yeniləşən hərəkət etmir, yavaşın hərəkət edir. Çünki baxın belə deyildi, bu parabolanın əgər təpə nöqtəsi T oxuna toxunacaqsa, bu yavaşan hərəkətə uyğundur. Yəni, hansı ki, bunun birinci hissəsi yavaşan. Yavaşandan sonraki hərəkət isə yeniləşəndir. T2, T0 aralığında təcili 0-a bərabərdir, səhvdir. Bu getdi. T0 anda sürəti 0-dır. Bəli, yavaşın hərəkət edib dayanıbsa, təpə nöqtəsində bizə verəcək 0-ı. Sürət oldu 0, 3 nöqtəsi. 2T0 anda hərəkət istiqamətini dəyişmişdir. 2T0 anında hərəkət istiqamətini dəyişmişdir. Çünki x oxu yuxarıdır və biz də hələ T0-dan 2T0-a gedəndə, yəni 2T0 anda istiqamət dəyişməyib, hələ də yuxarıya doğru gedir. Bu da səhvdir. 2T0, 3T0 alanda təcil 0-a bərabərdir. Bəli, bu hissə artıq bərabər sürətli olduğundan sabitimiz sürətdir. Sürətli sabitsə təcil dəyişməz. Ona görə də təcil yaranmaz, təcil 0-a bərabər olar. 3 və 5. 26-da radiusları R1, R3 bərabər R. Bunlar R-dir hər ikisi də. Bu isə 2R-dir. Disklər şəklə kimi əlaqələndə hərəkət etdirilir. Disklərin kənar nöqtələrin sürətlərinin nisbətini hesablayın. Baxaq. İç-içə çevrilərdə birincisi sürət radiusundan düz asılı, amma qarşıda ötürmədəki sürətlər bir-birinə bərabərdir. Əgər qarşıda ötürmədəki sürətləri V götürsək, həm R3 həm də R1 üçün V götürsək, iç-içə çevrələrdə isə V bərabər omega R-dən omega sabitidir. Bayaq bunun haqqında danışmışıq. O bir o iki axı ətrafında fırlanan körələrdə. Deməli, burada olacaq 2-dən istəyir nəyi? İkincinin üçüncüyə nisbəti, yəni 2V-nin V-yə nisbəti cavabınız olacaq 2. 27 yoğunluğu müəyyən edin. X oxu boyunca hərəkət edən cisim təcilin proyeksiyasının zamanında asılı qrafika verilmişdir. Aha. Birinci halda fikir verin, təcil 0-dır. Təcil 0-sa deməli sürət sabitdir. V konstantdır. Birinci halda deməli bərabər sürətlər hərəkət edir. Daha sonra isə deməli təcili bizə verib müsbət. Deməli artıq hərəkət olacaq yeyinləşən və ya yavaşlayan, bilmirik. Ona görə ki, bizə verilməyib. Təcili bizə 0 verib, amma təcil 0-da biz bilmirik hərəkətimiz x oxu istiqamətində yoxsa x oxunun əksinədir. Bizdə bununla bağlı heç bir şey verməyib. İndi gəlin baxaq, əvəzləyici qüvvə x oxu istiqamətindədir. Əvəzləyici qüvvənin x oxu istiqamətli olması üçün təcil də müsbət olmalıdır. O uyğundur T1, T2 anına, yəni buraya yazıq A. Əvəzləyici qüvvə x oxunun əksinədə təcilin eyni olmalıdır. B-ni yazaq bura. Deməli T2, T3-ə yazaq B-ni. Əvəzləyici qüvvə 0-a bərabərdir. Təcil 0 olduğu yerdə C-ni yazıq bura. Cisim bərabər yeniləşən hərəkət edir. Cisim bərabər yavaşan hərəkət edir. Aha. Yaxşı sualdır, amma biz ilk anda bilmirik sürət nə idi. Ona görə də bunları yazmaq doğru olmaz. Bunlar sual altındadır. Çünki bizə başqa heç bir məlumat verməyib. Sadəcə yazıb x oxu boyunca, o x oxu boyunca hərəkət edir. Yəni bilmirik istiqamətində idi ilk əvvəl, yoxsa əksinə idi. Bilmirik birinci sükunətdə idi, yoxsa yox. Amma biz yazıb hərəkət edən. Aha. Bu belə. Tormuz müddətində avtomobil necə hərəkət edir? Kütləsi 1200 kq avtomobil üfüqi yolda 30 metr saniyə sürətlə hərəkət edərkən tormozlanır. Tormoz müddətində avtomobil yalnız 6000 Newton sabit sürtünmə qüvvəsinin təsirlə hərəkət edir. Deməli, tormoz müddətində təbii ki, cisimcə hərəkət edəcək. Əgər sabit sürtünmə qüvvəsi təsir edirsə, bərabər, yavaşlayan, bərabər sözünü yazmağı yaddan çıxartmayın. Avtomobilin tormoz müddətini hesablayın. Tormoz müddətinin düsturu V0 bölünsün A-dır. A-nı tapmaq üçün yerinə F bölü M-dən istifadə edəcək. Çünki əgər cisim yalnız sürtünmə qüvvəsi təsir edirsə, M-a bərabər olar F sürtünməyə. Ona görə də A-nı F sürtünmə bölü M-dən tapırıq. 6000-i bölmək lazımdır 1200-ü. 2 sıfırımızı aparıq. 60-da 12 bölündə 5 olur. Sürətimiz də 30 idi. 30 bölünsün 5, 6 saniyə.
Sürətin zamanla asılı qrafikini çəkin. Deməli, cismin sürəti 30 idi. Turmuzlayır 6 saniyə ərzində. Deməli, 6 saniyə ərzində bunun sürəti 0-a bərabər olmuş olacaq. Sağ olun.